artık son illerde şahidisiz ki su təchizatı, yani fasiləsiz su təchizatı artık yanılmıramsa 80%'in üzerindedir. Bu təmin olunub. Baxmayaraq ki Bakı şəhərinin Sovet dönemində belə deyək, dizayn olunmuş, layihələndirilmiş şəbəkə və qurğuları bu imkana hesablanmamışdı. Yəni ki, indi bir çoxunuzun yadındadır ki, günün 6 saatı, 3 saat səhər, 3 saat akşam qrafiklə əhaliyə suyun verilməsi mümkün idi. Lakin görülmüş işlər nəticəsində bu artıq yanılmıramsa 35-36% Bakı şəhərində istehlakçının 35-36% belə deyə 24% 24 saat fasiləsi su ilə təmin olunma imkanına malik idi. Lakin bugün artıq bu istehlakçı sayının artmasına baxmayaraq, kifayət qədər artım olmasına baxmayaraq bu rəqəm 80%-in üzərində. Tarifin artırılması, tariflərin artırılması bu ya hədəf olaraq qəbul olunmuş bizim 24% su alan istehlakçının 100%-ə çatdırılmasıdır ki, ümid edirəm ki biz buna da nail ola biləcəyik. Çünki müəyyən işlər görülməlidir, lakin qlobal layihələrin icrasına imkan verməsə də daxili imkanlarla icra olunmalı layihələrin böyük bir hissəsini biz icra edə biləcəyik ki, artıq bu da həmin 24% fasiləsi su alan istehlakçının Bağlanım onu deyir ki, yəni böyük layihələr var, hansı ki böyük layihələr. Onlar bu Azərbaycan Əndər Cəmiyyət tarif artımlarına yararlanmaq, mövcud şəbəkənin sağlamlaşdırılması və öz daxili investisiya hesabına bildim, bəzi işləri görmək. Müəyyən işlər. Həmin müəyyən işlər, başqa tərəf qəsəbələrimiz ki var, Bağlanım onu vuracaq, onlar hansı dövlət investisiyaları hesabına, buyurun Bağlanım onu deyir. Bəli, yəni ki, bir də əhali tərəfindən sualın bir hissəsi də bundan ibarətdir ki, əhali tərəfindən maşınlarla, digər alternativ üsullarla su ilə təmin olunma bugün müşahidə edilir. Bu ərazilər, belə deyək, yarımada ərazisində və ümumiyyətlə yaşayış məntəqələrinin inkişafı, genişlənməsi nəticəsində su və kanalizasiya, şəbəkə və qurğularının inkişafının geri qalması nəticəsində baş verib ki, artıq qəsəbə və yaxud hər hansı yaşayış məntəqəsi genişlənib, inkişaf ərazisində tikililər aparılıb, əhali məskunlaşıb, lakin şəbəkənin tikintisi, xüsusən kanalizasiya şəbəkəsinin tikintisi nəzərə alınmadan bu işlər icra olunub. Bu ərazilərdə Anar müəllimin dediyi kimi bu dövlət investisiyası hesabına artıq layihələrimiz var, əldədir və bu layihələrin icrası da dövlət investisiya proqramları çərçivəsində həyata keçiriləcək. Buyurun. Bu suyun qiymətinin qalxmasından sonra həmin ərazilərə suyun çəkilməsi prosesində hansısa bir yenilikləri var, yoxsa deməli, belə deyək, əgər daxili imkanlar hesabına icra olunması ilə hər hansı bir belə deyək, yeni məhəllənin su ilə təminatı mümkündürsə, o bu icra olunacaq. Lakin investisiya proqramları tək kiçik bir lokal ərazinin su təchizatından ibarət deyil. Yəni bu ərazilərin, bu qəsəbələrin su ilə təmin olunması üçün məsələn, dünənə qədər Zirə qəsəbəsində yəqin məlumatınız var ki, Zirə qəsəbəsində ümumiyyətlə mərkəzləşdirilmiş su təchizatından danışmalı deyildi. Yəni burada yalnız əhali baxmayaraq ki 100 illərlə məskunlaşmış kəndlərdir, qəsəbələrdir. Burada əhali daşınma üsullarla və
digər alternativ, məsələn, quyu suları, yeraltı sulardan istifadə olunmaqla öz ehtiyaclarını ödəyirdi. Lakin bugün icra olunmuş layihələr çərçivəsində, təsəvvür edin ki, Ceyranbatandan 84 kilometr magistral su kəmərinin tikintisi ilə və qəsəbənin müəyyən mərkəz hissəsində şəbəkənin inşası ilə artıq Zirə qəsəbəsi, Türkan qəsəbəsi, digər yarımadanın şərq hissəsində yerləşən qəsəbələrin su ilə təmin olunması mümkün olmuşdur və bildirim ki, bu ərazilərdə su təchizatı 24 saatlıq fasiləsiz rejimlə həyata keçirilir və kifayət qədər yüksək beynəlxalq standartlara cavab verən su ilə, içməli su ilə həyata keçirilir. Sizdə belə bir hesab olmadı ki, yeni tarif artımından sonra, qiymət dəyişimindən sonra şirkətinə qədər gələcək əlavə və bir miqdar üstə 2021-ci ildə 45 milyon manat data sərfi. Subsidiya. Bu deyilərin ki, artıq tarif dəyişimindən sonra Azərsu subsidiya işləyən bir qurum yox, gəlir gətirən hüquma çevrilir. Yəni, dövlət büdcəsinin artırılığı tam olaraq az olacaq. Bu deyilər yoxsa sizə? Təşəkkür edirəm sualınıza görə. Təbii ki, bütün bu təhlillər aparılıbdır və müvafiq dövlət orqanlarında ilkin məsləhətləşmələri aparılıbdır. Tariflərin artımı bildiyiniz kimi yalnız əhali kateqoriyası üzrədir. Şirkətin gəlirləri, ədəbiyyəsiz gəlirləri 92.5 milyon manat artacaqdır və ilkin proqnozlaşdırılır bu. Təbii ki, burada ən vacib məsələlərdən birisi, bilirsiniz, bazar qaydaları var, bazar iqtisadiyyatının qaydaları var. Bu qaydaların ən mühüm xüsusiyyətlərindən biri ondan ibarətdir ki, əlbəttə ki, qiymətlər qalxanda məhsullara tələb azalır. Biz ilkin olaraq qiymətləndirmələrimizə görə ilkin 3-5% 3-5% istehlakın azalması gözlənir. Təbii ki, Azərbaycan Sənayə Cəmiyyətinin rəhbərliyi bu məsələni xüsusi diqqət mərkəzində saxlayır ki, həm istehlakın səviyyəsi artsın və abonentlərin sayı artması hesabına bu gəlirlər sabit olaraq saxlanılsın. Siz qeyd etdiyiniz kimi, yəni burada ən vacib məsələlərdən biri siz qeyd etdiniz. 2020-ci ildə Azərbaycan Sənayə Cəmiyyətinə tariflərin artmasından qarşıdakı əvvəlki dövrdə dövlət maliyyə yardımı həyata keçirildi və bu bir mənalı olaraq dövlət maliyyə yardımının başlıca məqsədi şirkətin cari, təxirə salınmaz xərclərin ödənilməsidir. Bu xərclər hansılardan ibarətdir? Əmək haqqıdır, məcburi dövlət vergiləridir, dövlət sosial müdafiə fonuna ödəmələrdir. Bununla yanaşı mal material tədarükidir, cari təminatların həyata keçirilməsidir, enerji haqlarının enerji xərclərinin ödənilməsidir. Və bu qeyd etdiyimiz kimi burada tarif artımından əldə olan vəsait bir mənalı olaraq istehlakçılara yönələcəkdir və hər bir fərdi istehlakçı, hər bir fərdi abonent təbii ki bunu öz aldığı xidmətlərdə, xidmətlərin keyfiyyətində görəcəkdir. Və burada subsidiya, burada çox maraqlı suallardan biri subsidiya ilə bağlıdır. Təbii ki bu tarifin artırılması Azərbaycan Sənayə Cəmiyyətinin bir dövlət müəssisəsi olaraq büdcədən asılılığını azaldacaqdır. Və büdcədən asılılığı azalan bir şəraitdə büdcədə yaranmış o əlavə imkanlar, əlavə maliyyə vəsaitləri əhalinin, istehlakçıların digər sosial xidmətlərinə yönəldilməsinə yəqin ki, istiqamətlənəcəkdir. Sosial şəbəkələrdə belə bir iddialar var ki, suyun qiymətinin artmasına bir səbəb də yeni tikilən bina ilə bağlıdır. Mən sizə qeyd edeyim, yeni tikilən bina hal-hazırda demək tikilməkdə olan obyektlərin siyasındadır. Hələ o balansa qəbul olunmayıb və qeyd etmək istəyirəm ki, yeni izibati bina bu günləri Azərbaycan İqtisadiyyat Cəmiyyətinin maliyyə dəyərində heç bir rol oynamır. Yəni bunun hamısı dövlət büdcəsindən. Dövlət büdcəsindəndir, çünki o hələ balansa qəbul olunmayıbdır. Sosial şəbəkələrdə çıxıb yazan. Mən sizə qeyd etmək istəyirəm ki, bu yanlışdır. Orada istifadə olunan, xərclənən 1 manat belə bu günləri Azərbaycan İqtisadiyyat Cəmiyyətinin tariflərində yoxdur. Bir müddət əvvəl, yəni uzun müddət əvvəl Qəbələdən su çəkilmişdir. 2010-cu ildə. 10-cu ildə. Bir də bu qiymət artımının təkrar su təchizatının keyfiyyətinin artmasına görədir qiymətinin artması, yoxsa ümumi ölkədə su qıtlığının yaranması ilə əlaqədədir? Bilirsiniz, dünyada bu tendensiya var, su qıtlığına bağlı tendensiya var. Bizim respublikamızda sürətlə su qıtlığına yaxınlaşan bir ölkədir. Burada həm fiziki su qıtlığından söhbət gedir. Bilirsiniz ki, bizdə demək su ehtiyatlarının 70% ölkənin kənarında formalaşır. Həm də dünya praktikasında geniş tətbiq olunan və beynəlxalq ekspertlərin qeyd etdiyi iqtisadi su qıtlığı vardır. İqtisadi su qıtlığı odur ki, resurslar var, lakin maliyyə vəsaitləri yoxdur ki, o resurslar birbaşa istehlakçıya çatdırılsın.
Bununla bağlı, yəni burada su qıtlığı məsələsi əlbəttə ki milli maraqlar çərçivəsindədir və dünyanın hər bir yerində, dünya hətta biz baxırıq ki, demək Ərəb ölkələrində də var, hətta inkişaf etmiş ölkələrdə də var. Tarif artımı, tariflərin indeksasiyası, artım demək buna indeksasiyası təbii ki bu sahədə ən həll edici faktorlardan, metodlardan biridir. Amma əsas hədəf azərsu səhəbinin dayanıqlıdır. Dayanıqlıdır, bunu Badur Məlum qeyd elədi, dayanıqlı, təhlükəsiz su təchizatını təmin edilməsi üçün bir mənalı lazımdır. Mən yenə də biraz öncə də qeyd etdim, bizdə aktivlərin, yəni əsas pontların 70%, 80% istismar müddətini başa çatır. Xüsusilə də istehlakın daha çox böyük olduğu. Məsələn, Bakı Abşeron bizim abonentlərin həmi 60%-ə yaxın demək Bakı Abşerondadır. İstehlakın 80% Bakı Abşerondadır. Və qeyd etmək istəyirəm ki, bax, bu böyük bir ərazidə, böyük bir coğrafiyada demək infrastrukturun yetərsizliyi, onun faydalı istifadə müddətini başa çatdırması, istismar müddətini başa çatdırması təbii ki, çox ciddi şirkətin qarşısında çox ciddi problemlər yaradırdı və bu tarif artımından əldə olunacaq vəsaitlər bu problemlərin qısa müddətdə, daha doğrusu orta müddət dövrdə həll olunmasına gətirib çıxara bilər. Yox, hələ gündəmdə deyil. Yox, o gündəmdə deyil. Ancaq məhsuldarlığın artırılması. Ümumiyyətlə təhlil bu üçün məlumdur, hansı ərazilərə su və kanalizasiya çəkiləcək? Bəli, investisiya proqramı bilirsiniz ki, demək, hələ təsdiq olunub bir dövlət büdcəsində, lakin onun bölgüsü hələ təsdiq olunmayıb və Azərsu Asıq Səyəndar Cəmiyyətinin gəlirlər və xərclər simetrasında əsas baş maliyyə planında onun bölgüsü yoxdur. Və təbii ki, o bölgüsü olandan sonra biz sizə ətraflı məlumat verə bilərik. Gəncə, bir sürün danışıq, su dəyişir, amma bu su biləsinin şükürdür, amma kanalizasiya yeni olar ki, paytaxtın çox verilir. Bağdur Məlum gedir. Bağdur Məlum gedir. Bununla bağlı konkret hansı işlər görür? Sualınız bir də xaric edin, dəqiqləşdim, başa düşmür. Amma kanalizasiya məsələsi demək olar ki, Bağdur Məlum gedir. Paytaxtın mərkəzi istələr sürün altında qalır. Demək, məlumunuz olduğu kimi Azərsu Səhəmdar Cəmiyyəti ümumiyyətlə tullantı sularının, formalaşan tullantı sularının idarə olunmasıdır onun funksiyalarından biridir. Lakin magistral kollektorlar uzun müddət kanalizasiya sisteminin inkişaf etməməsi səbəbində, xüsusən Bakı şəhərində, məsələn Sumqayıt şəhərlərində, həm də yağış kollektorlarına, yağış suyunu daşıyan, nəql etdirən kollektorlara tullantı sularının qarışması nəticəsində yağış su kollektorlarının da cəmiyyət tərəfindən idarə olunması sanki bir öhdəlik olaraq cəmiyyətin üzərinə düşmüşdür. Lakin bu tamamilə fərqli bir infrastrukturdur, xüsusən Bakı kimi belə deyək, böyük şəhərlərdə bu ayrılmış bir sistem olmalıdır. Və vaxtilə də belə də dizayn olunub, belə də layihələndirilib. Lakin təəssüf olsun ki, bugün bir qarışıq sistemlə rastlaşmışıq və məcburiyyət qarşısında biz həm də yağış sularını idarə edirik. Qəsəbələrdə su basma halları ilə, hallarına təsadüf edilməsi ilə bağlı sualınıza isə, bir də onu deyim ki, təxminən Abşeron yarımadasının bugün Abşeron yarımadasında yerləşən o 60-dan artıq qəsəbə, Bakı şəhəri, Sumqayıt şəhəri, Xırdalan şəhərləri bunların ərazisinin, ümumi ərazisinin bir 70%-i kanalizasiya sistemi ilə təmin olunmamışdır. Olunmadan inkişaf etmişdir bu qəsəbələr, daha doğrusu. Və bu ərazilərdə də su basma hallarının təsadüf edilməsi bir çox hallarda deməli, torpaq sahələrinin süni sürətdə yaradılması, yəni ki, vaxtilə təbii göllər, təbii su tutarların torpaqla doldurularaq onun tikinti altına verilməsi səbəbində. Bir çox hallarda biz bunu analiz etmişik, biz bunu təhlil etmişik və bir çox hallarda bugün bizim əlimizdə qəsəbələrin hər birində sanki bir 50-yə yaxın belə bir ünvan vardır ki, burada su basma halları
insanların özü tərəfindən süni sürətdə torpaqlanaraq tikinti altına verilməsi səbəbindən baş verir. Və bizim Azərbaycan Səhmdar Cəmiyyəti olaraq müraciətimiz, hökumətə də, Nazirlər Kabinetinə də müraciətimiz var ki, artıq bu suların, həm qurun sularının, həm yağış sularının, sət sularının idarə olunması ilə bağlı öhdəliklərin müəyyən edilməsi və bu işlərin hansı qurumlar tərəfindən icra olunmasının müəyyən edilməsi ilə bağlı artıq Nazirlər Kabinetinin aidiyyatı qurumlara tapşırığı da var və bu gün bu istiqamətdə müvafiq işlər aparılır. Öhdəliklər müəyyən edildikdən sonra yəqin ki, bu sət sularının idarə olunması sistemlərinin hansı qurumlar tərəfindən həm yaradılması, həm də gələcək istismarının təşkili müəyyən olunacaqdır. Çox sağ olun, mən də bir açıqlama vermək istəyirəm. Mən ən çox güzəl olan müraciətlərlə bağlı. Deməli, bu günlərdə bizə, daha doğrusu ilə dünəndən başlayaraq, Tarif Şurasının qərarı açıqlanmadan sonra ən çox müraciət olundu ki, bəs sınav sahələrinə bağlı məsələ aydındır. Yəni, dünən biz açıqlama verdik ki, yəni gün ərzində 10 manatlıq belə deyim yükləyə bilərdilər smart kartlara və digər bundan artıq yüklənmiş vəsait isə həmin abonentin depozit hesabına keçirilirdi və depozit hesabında olan pul vətəndaşın öz puluydu abonentin və bugündən başlayaraq həmin abonent ürəyi istədiyi Asan Kamla və Asan Xidmət Mərkəzində bizim rayon su kanal idarələrinə müraciət eləyib həmin vəsaiti amma yeni tariflərlə, bugünkü tariflərlə öz kartlarına bərpa edib istifadə edə bilərlər. İkinci bir sual isə mexaniki sayğaclarla bağlı. Yəni vətəndaşlar, abonentlər haqlı olaraq soruşurlar ki, bəs bizim yanvar ayında da sayğacımızın müəyyənləşməsi yanvar ayında olacaq, müəyyənləşməsi fevral ayında olacaq, qarışıq olacaq. Burada tariflər necə müəyyən olacaq? Bununla bağlı Adalet Su Səhmdar Cəmiyyəti İnformasiya Kommunikasiya Texnologiyaları Departamenti tərəfindən artıq proqram hazırlanır, son versiyasıdır və bu özü də bütün problemlərə rəqəmsal olaraq, yəni elektron qaydada özü cavab verəcək. Yəni, heç bir insan amili olmadan vətəndaşın sayğac göstəriciləri çıxarılanda sayğac göstəricilərinin oxunma var. Son və ilk oxunma tarixləri arasında. Mən misal çəkəm, tutaq ki, yanvarın 15-də hansısa bir abonentin sayğacının göstəricisi oxunub və növbəti dəfə gelib fevralın 15-də oxunanda onu artıq proqram özü avtomatik orta günlük su sərfiyyəti hesablayacaq. Yəni 30 gün və ya da 31 gün. Tutaq ki, bu vətəndaş 30 gün su işləyirsə, 30 günə hər günə bir kub düşür. Deməli 15 manat, 15 kub su köhnə tariflərindən 50 qəpiyinə, 15 kub su isə yeni tariflərin 1 manat hesablanmaz. Yəni burada da vətəndaşların bütün suallarına, müraciətlərinə biz açığıq və hər hansı bir mübahisəli məqam yaranarsa, burada vətəndaşın xeyrinə məsələ öz həllini tapacaq. Ona görə bizim abonentlər narahat olmasınlar. Yəni bu xüsusən də mexaniki sayğac göstəricilərindən və ailə üzvlərinin sayına, yəni sayğac olmayan yerlərdə ailə üzvlərinin sayına görə aparılan hesabatlarda hamısı nəzərə alınacaq. Yəni insanların neçə gün yanvarda su istifadə edib, neçə gün fevralda su istifadə edib, tam dəqiq çöp alınacaq, orta günlük sərfiyyat çıxarılacaq və yanvar ayının günlərinin sayına vurub köhnə tariflərlə, fevral ayının günlərinin sayına vurub isə yeni tariflərlə hesabat aparılacaq. Dediyim ki, burada əgər hər hansı bir qaranlıq məqam olarsa, vətəndaşın şikayəti olarsa və hər hansı bir qərar verilə bilməyən məsələ olarsa, bu olmayacaq. Əgər olarsa belə də, o da vətəndaşın xeyrinə həll olunacaqdır. Ümumiyyətlə, bizim 955 sayılı zəng mərkəzimizdir, bizim elektron xidmətlərimiz var, 19 ədəd elektron xidmətimiz və o xidmətlərdən biri də sayğac göstəriciləri, yəni mexaniki sayğac göstəricilərinin elektron qaydada təqdim olunmasıdır. Onu Telegram üzərindən də, Facebook üzərindən də, elektron hökumət portalı üzərindən də təqdim edib insanlar öz sayğac göstəricilərini daxil edib hesab faktoru əldə edə bilər. Amma burada heç bir problem olmayacaq. Yəni biz daim açıq elektron xidmətlərlə bağlı və çalışacağıq ki, hər hansı bir anlaşılmazlıq olacaqsa da onu qısa müddətdə aradan qaldırır. Ona görə vətəndaşlarımıza deyirik ki, bu məsələ ilə bağlı daha çox sual var. Mən bunu vacib, lazım bildim ki, onların diqqətinə çatdıraq ki, yəni onların hüquqlarının pozulması ilə bağlı heç bir hal olmayacaq və buna yol verilməyəcək. Təşəkkür edirəm sizlərə. Nə ilə bağlı bu? Smart kartlarda təqdim edilir. Yox, elə deyil. Üzr istəyirəm, smart kart mexaniki karta baxmır. Bu günlər bizim abonent bazasında abonentlər istehlaka görə 3 qrupa bölünür. Su və kanalizasiya istehlakçıları,
içməli yani su istehlakçıları və bir də kanalizasiya xidmətindən istifadə edənlər. Yəni bu namus bazda görsəlib, əgər bir abonent kimi məndə su kanalizasiyası da ikisi də hesablanır, sizdə sudursa su hesablanır, elçin məndə kanalizasiya xidmətlərindən istifadə edirsə, yalnız kanalizasiya. Yəni bu artıq sistem üzərində oturulmuş, bazaya oturdurmuş məlumatlar və müqavilədə göstərilmiş şərtlər öz əksində. Amma bəzən olur, bəzən görürsüz ki, bəzən olur ki, insanlar septik qurğular, şambu deyim, septik qurğulardan istifadə edirlər. Yəni onların kanalizasiya şəbəkəsinə qoşulması yoxdur. Yəni bəzi hallarda mən də rast gəlmişəm ki, tətbiqatlarda yəni insanlara tullanıcı su xidmətlərinin kanalizasiya xidməti hesablanır və belə olduqda vətəndaşlardan xahiş edib müraciət eləsinlər bizim yerli su kanal idarəsinə və yaxud da ki, elektron xidmətlə ilə elektron müraciətlə bizim Azər Su Əmdar cəmiyyətinə və biz onları araşdıraq. Əgər həqiqət öz əksini taparsa, yəni həqiqətən belədirsə, biz artıq həmin vətəndaşlar tullanıcı su xidmətlərini belə deyim, müqavilədə dəyişirik, yalnız su xidmətləri göstərək. İşarada adam olan ərazilərimizin bu ismi su keyfiyyatları var. Kifayət qədər deyil, filalazıda durdurmuyor. Həmin ərazilərdən şəhərə su çəkilişi nəzərdə tutulur yoxsa yoxdur? Gündəmdə öyə bir layihəmiz yoxdur. Yəni o mənbələrdən həm şəhər baş şəhərdir. Yəni həmin layihələrdə, mənbələrdən, yəni istər çaylar olsun, yeraltı sular olsun, o gələcəkdə həmin o işğaldan azad olmuş ərazilərin bərpasında, yəni həmin o bərpasının əsasında salınacaq yaşayış massivi, qəsəbə, kənd şəhərlərinin su təchizatının aparılmasına baxılacaq. Təşəkkür edirəm. Deyə Aymur, buyur Aymur xanım, buyur. 2016-cı ildə zərərlə başlamışdır. Bu ildə Aynur xanım, burada hədəf mənfəət əldə etmək deyil. Bu tarif dəyişikliyi sırf Azər Su Əmdar cəmiyyətinin dayanıqlı fəaliyyətinin təmin edilməsi, insanlara göstərilən xidmətin keyfiyyətinin yaxşılaşdırılması, yəni dövlət büdcəsindən susuzluğun asılılığının aradan qaldırılmasına hesablanıb və Elçin müəllim məsələ biləmişə bizim yəni amortizasiyaya qədər bəli, amortizasiyanın əvvəlki xərclərimizi tam ödəyəcək. Amma amortizasiya ilə Azər Su Əmdar cəmiyyəti yenə də ziyanla işləyən təşkilat olacaq. Çünki bizim kifayət qədər balansımızda böyük həcmli qurğular var, böyük məbləğli qurğular var və onların amortizasiyasını nəzərə alsaq bəli, yenə də biz 2021-ci ildə ziyandan başa vuracağıq. Təşəkkür edirəm.